Aziz Şuşa, sen azatsan. Aziz Şuşa, biz kaydımışız. Aziz Şuşa, biz seni dirçeldeceğiz. Bu mesajın verilməsindən dərhal sonra Şuşanın dirçəlməsi istiqamətində işlərə başlanıldı. Azərbaycan Prezidenti İlham Əliyev Şuşanın xüsusi nümayəndəsi Aydın Kərimovu video formatda qəbul edərkən bir sıra istiqamətləri də açıqladı. Bu istiqamətlərdən biri də yanvarın 19-unda azad edilən ərazilərdə Prezidentin xüsusi nümayəndəlik institutunun formalaşması oldu. İlk xüsusi nümayəndənin məhz Şuşaya təyin edilməsi Qafqazın mədəniyyət mərkəzi sayılan şəhərin hərbi strateji önəmindən xəbər verir. Bu da heç də təsadüf deyil, çünki Şuşa şəhəri Azərbaycan xalqı üçün çox böyük tarixi əhəmiyyət daşıyır. Və cənab prezidentimiz də konkret tapşırıq verdi ilk Şuşaya təyin olunan xüsusi nümayəndəyə ki, Şuşada bütün tarixi və mədəni abidələr öz köhnə görkəminə qaytarılacaqdır. Şuşa Azərbaycanın mədəni paytaxtı elan olunub cənab prezidentimiz tərəfindən və yanvar ayında həmi İSESKO-nun nümayəndə heyəti, o cümlədən Türk Dilli Dövlətlərinin Əməkdaşlıq Şurasının nümayəndə heyətinin rəhbəri eləyən şəxslər, baş katibləri cənab prezidentlə görüşəndə onlar da məhz Şuşaya çox böyük önəm verdiklərini dilə gətirmişdilər və qeyd etmişdilər ki, İSESKO-da bütün bütövlükdə İslam dünyasının mədəni paytaxtı elan olunmasıyla bağlı Şuşanın təkliflə çıxış edəcəkləri artıq bu təklif səslənilibdir və hər birimiz inanırıq ki, Şuşa yaxın gələcəkdə doğrudan da dünyanın ən gözəl, ən cənnət məkan bir şəhərinə çevriləcəkdir. Möhtərəm cənab prezidentimiz Şuşa şəhərinə azad olunduqdan sonra səfəri zamanı da məhz Azərbaycanın incəsənət və mədəniyyət xadimlərinin büstlərinin özünlə ora aparılması və orada qoydurması əlbəttə ki, bu hər bir Azərbaycan xalqının böyük bir sevincinə səbəb olmuşdur. Qarabağın mirvarisi kimi xarakterizə olunan Şuşa Ermənistan üçün də əhəmiyyətə malik idi. Bu baxımdan düşmənin şəhəri əldən vermək istəməməsi təsadüfi deyildi. Amma Azərbaycan ordusu öz gücünü ortaya qoydu və tarixi torpaqlarına sahib çıxmağı bacardı. Qazanılan zəfər Şuşanın taleyində hərbi baxımdan da həlledici rol oynadı. Ekspertlər şəhərin xüsusi döyüş taktikaları ilə azad edilməsini hərbi dərsliklərə salına biləcək uğurlu əməliyyat hesab edirlər. Mənəvi psixoloji vəziyyət də bir o qədər də önəmli idi ki, döyüşə gedən bizim hərbi qulluqçularımız sadəcə sırf bir profesional hərbiçilikdən yanaşı, orada mənəvi psixoloji vəziyyətləri tam fərqli idi. Bununla yanaşı Azərbaycanın hərbi texnoloji üstünlüyünün olması və Şuşa döyüşü bir də başqa bir məqama diqqət çəkdi ki, burada artıq texnoloji üstünlüyümüz deyil, bir o qədər bizim hərbi qulluqçularımızın şücayəti, qəhrəmanlığı, onu biz görmüş olduq. Çünki o Şuşanın o sıldırım qayalarını yaxından görən bir insan anlaya bilər ki, bu qayaları sadəcə bir məşqlər etməklə və s. ilə deyil, yəni burada artıq bu insanın içindəki dərin vətənə, millətə, dövlətə sevgi olmalıdır, bağlılıq olmalıdır və bunu Azərbaycan əsgəri sübut etdi. Və mütləq sürətdə bunlar təbii ki, təsdiqlərə salınacaq və salınmalıdır. Hazırda Şuşada yol infrastrukturu, kommunal təsərrüfatların qurulması davam etdirilir. 28 ildən sonra Müzəffər Ali Baş Komandan İlham Əliyevin rəhbərliyi, rəşadətli Azərbaycan ordusunun gücü ilə qazanılan zəfər Şuşanın və Qarabağın yeni yüksəliş mərhələsinə daxil olmasını sübut etdi.